Gəncədə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə tədbir keçirilib. Təşkil olunan konsert proqramında fidan balalar bir-birindən maraqlı kompozisiyalar göstərib və rəqs ediblər. Bugün Gəncə Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə balacalar Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında bir araya gəlib. Proqramda Gəncədə fəaliyyət göstərən 20-yə yaxın uşaq bağçası körpələr evinin kollektivləri iştirak ediblər. Uşaqların Nağıl Dünyası adlı tədbirdə Gəncə Dövlət Kukla Teatrının aktyorlarının ifasında Karlson cizgi filmindən səhnəcikdə nümayiş etdirilib. Bugün uşaqların bayramdır. Mən bütün uşaqları təbrik edirəm, öpürəm ürəkdən. Bayramları uşaqların mübarək olsun. Gəncə şəhərinə gəlmişəm və bugünkü təbrik çox maraqlı oldu. Bütün uşaqların Beynəlxalq Müdafiə Günü münasibəti ilə təbrik edirəm. Tədbirdə az yaşlılar xarici və milli rəqslər ifa ediblər. Həmçinin rəssamın rəqsi, 1 iyun, sülh mahnısı, göyərçinlər və digər kompozisiyalar nümayiş olunub. Böyük anşılaq yaşanan konsert proqramı alqışlardan qarşılanıb. Nazənin Zaman, Rüfət Vaqifoğlu, Gəncə.